Cəbrayılı işğaldan azad olunan bir ailənin qonağıyıq. Bugün bu ailədə sevinc və gurur hissi bir-birinə qarışıb və deyərdim ki, artıq illərdir ki, bu ailədə məhz bu hisslər yaşanır. Fəxrimiz Ramil Səfərovun ailəsinin qonağıyıq. Gəlmək olar? Buyur, xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Cəbrayıl işğaldan azad olundu. Cəbrayıla qurban olum, Cəbrayılın torpağına qurban olum, havasına, suyuna qurban olum. Oğlu Ramildən sonra bu dəfə də torpağının şad xəbərini aldı sahib Səfərov. 27 il sonra doğma Şəybəy kəndi işğaldan azad edildi. Deyir ki, Budapeştdə ermənini qanına qəltan edən Ramil Səfərov Azərbaycana geri gətiriləndə keçirdiyi hissləri bu dəfə də ona torpağının azadlıq xəbəri yaşatdı. O sevinci mən o vaxtlarda yaşadım, indi də yaşadım, hələ yaşayacaq da. İstər istəməz ələyəm əstə ağlarım, deyirlər ki, bu saat Şəybəyə gitsin, deyirlər ki, Fepet ondan getirir. Yəni ki, o torpaqda erməninin ayağı yoxdur. Biz hamımız yalvarırız ki, yaşlılarımız yalvarırız ki, torpağımız alınsın, gedim o torpaqda ölüm. Orada çadır qurum, yaşayım, orada ölüm, öz torpağımızda ölüm. O dağlarda, oranın o quşları, sesələr də bizim üçün darxıb. 1993-cü il avqustun 23-də Cəbrayıldan anası, ömür gün yoldaşı və balaları ilə çıxmaq məcburiyyətində qalan sahib Səfərov deyir ki, illər çox şey dəyişdi. Həyat yoldaşı və anasını itirib, balaları böyüyüb, artıq 10 nəvə babasıdır. Ramillə isə təkcə o yox, bütün Azərbaycan qürur duyur. Çünki Ramil bugün ermənilər üçün əsil gözdağıdır. Cəbrayıla ilk ayaq bastığınız gün neyəcəksiniz? Mən onun təsəvvürü deyəmirəm da neyəcəm. Hansı işləri keçirəcəm, nə qayıracam, nə inəyəcəm, başımı ayıb, dizimi yerə qoyub onun torpağını öpəcəm. Mən elə hey deyirəm, deyirəm ilahi, görəm o ağaçlar quruyub durur, onları suaran yox. Gedim görüm, çinarımız qurumuyor. Bütün hər yerin qarış-qarış gözümün qabağındadır. Stadion haradadır, haradan, evimizə haradan gəldim, haradan gedirdim, filan kəsin evindadır, məktəb haradadır. Vətən azaddır, sahib kişi. Cəbrayıl mənim, sizin, bir sözlə, hamımızın yolunu gözləyir. Çiçəkli dağlarda dediyiniz kəhri suyundan içmək ümidi ilə.